Təsirlərdə bu hal-hazırda virusu necə dolanırsınız? Xəstəlik də qardaş, şimdi biz nə edə bilərik? Allaha qurban olun. Şimdi belədir vəziyyət, nə Harada yaşayırsınız? Bir də özünüz haqqında. Mən heç harada, ben ancaq arabalarda. Stayankalarda arabanı saxlayam, elə qalıram. Yəni sizin gündəlik gəliriniz buradan mı çıxır? Yəni bu cür arabadan. Yəni karufkalar mı deyə və yaxud digər tullantıdır? Yığırsınız. Qabıdır, bəli. Yığıb satırsınız. Bəli, bəli. Bəs indi necə? İndi də verə bilmirik. Ancaq stayankaya yığıram. Sonra da inşallah bu xəstəlik siyahat qutarandan sonra ondan sonra təbii verir. Bəs nə ilə dolanırsınız? Gündəlik qabıl veririk. Her qabıl götürən yer qabıl, həyat evidir. Orada verə bilirik. Yəni gündəlik dolanışınız var mı ümumiyyətlə? Sağ ol. Bəli, indi ağsaqqallar pul verən də var. Nə bilim, baxırdı mən vəziyyət. Görürlər, araba ilə 1 manat verirlər, 5 manat verən var. Mən belə də yaşayırıq özümüz. Ümumiyyətlə gündəlik gəliriniz olur mu? Allah bərəkət versin, min bərəkət. Bəs bu virus sizə hər hansısa bir təsir göstərir mi bu virusun yayılması? Səhərdən axşam səhərə kimi zibil yeşiklərin içində məndə virus, mən onun nəyini görmürəm. Bəs düşünmürsünüz ki, siz bugünkü gün o zibilləri yığarkən hər hansısa bir virus tutar sizi və bu xəstələyə yol açarsınız? Allah yaradıb, Allah da götürəcək, o Allahın işi. Mən o qalan şeylərə mən inanmıram, boş şeylə yaptım. İnanmırsınız? Böyle, heç nə inanmıram. Ancaq bildiyiniz kimi axırı bu pandemiya elan olunub. Bütün dünya üzrə qlobal pandemiya kimi elan olunub. Yəni bu təhlükə doğurur axı sizin səhət üçün. Mən indi bu işdən məsələn, mən çörəyimi hardan götürüm? Oğurluq edeyim. Nə edirəm o həyatı? Bugün oğurluq elədim, yedim. Sabah gedim çürüyüm orada. Ən qəşəng halal qazanım Allaha qurban olun. İnsanlar var, verirlər, hörmət edirlər. Polislərindən tutmuş, hamı əl tutur. Polis də var, eləsi var 5 verir, eləsi var 10 manat verir, bazaran verir. Köməkliyə edirlər. Bəli, bəli, edirlər. Görən polis. Hal-hazırda harda yaşayırsınız? Heç harda. Stayankada arabanı saxlayıram, orada döşəyim zadım var. Qoyuram üstünə yatırım. Çöldə yatırsınız. Çöldə yatırsınız. Bəs bununla bağlı aidiyyatı qurumlara məlumat vermişsinizmi ki, sizə bir köməklik göstərsinlər? Yəni ərazi üzrə icra nümayəndəsi və yaxud da ki, xeyr, heç kəsə. Mən özüm Balakən vətəndaşıyam, burada qazanıram, Allah yetirəni eləyirəm, göndərirəm balama. Yəni dolanışıq ucbatından küçələrdə yatırsınız. Bəli, bəli, başqa xol. Kirayə vermək imkanım yoxdur, ona qədər ki, vəziyyətim nə oldu. Bəs buradan kimlərə səslənmək istəyərsiniz ki, sizə köməklik göstərsinlər, ən azı bir heç olmasa qalmaqmı deyək, işlə mi təmin etsinlər ki, sizi? Xalqıma, başqa heç kəsə, başqa mən kimə şey eləyə bilərəm? Müraciət eləmişsiniz iş yerinə? Heç kəsə, heç kəsə deməmişəm. Yox, hər hansısa bir şirkətə mi deyək, bir idarəmiyə deyək, bir hər hansısa bir quruma. Yəni müraciət eləmişsiniz ki, mən işlə təmin edeyim. Xeyr, mən yalan danışıram. 12 ildir artıq işləyirsiniz. Bəs necə dolanırsınız? Bu 12 ildir çöldə qalmaq necə bir şeydir? Axı 12 ildir, insan... Bu paçlı 2 ildir mən çöldəyəm. Çöllərdə qalırsınız. Bəli. 2 ildir yoxsa 12 ildir? 12 ildir. 12 ildir ofis işləyirəm. İmam işləyirsiniz ancaq 2 ildir ki çöllərdəsiniz. Nə deyək valla? 2 il belə deyək də siz hər zaman çöldə yaşayırsınız yoxsa? Bəli, bəli. Yayda yani, parklarda oluram. Qış aylarında. Qış aylarında 2 manatlıq evlər var. Gedirəm 2 manatımı verirəm qalıram. Elə axıranlar var, stayankalar var ki, gedirəm onlar mənə saxlayırlar böyründə. Hava isti olanda cəmaatı incitmirəm. O da mənim kimi insan, o da çörəyəm. Bəs indi nə zəb qalmışsınız 2 manatlıq yerlərdə? İndi imkanımız yox tabi, halbə heç nəni görə bilmirəm. Yəni hal-hazırda var Şamaxı qarşısında burada 2 nəfər, yəni elə 2 manatlıq qalmalı yer. Bəli, bəli. Biz ümid edirik ki, aidiyyatı qurumlar sizinlə bağlı bir tədbir görər, bir küçələrdə qalmağınızın problemi həllini tapar. Yəni, indi hal-hazırda belə geçir. Orada desək, yəni orada qalmağınız zaman arabana... Əziz izləyicilər, vətəndaşımız hal-hazırda çox çətin bir şəraitdə dolanır və gördüyünüz kimi gecə saat 11 olmasına baxmayaraq öz ailəsini dolandırmaq üçün küçələrdən və ən böyük bakteriya olan zibilliklərdən öz ailəsi üçün sözün əsl mənasında qazanc qazanır. İsmail müəllim çox əziyyət çəkir, həqiqətən, yəni çox çətin bir şəraitdir. Yəni, və biz buradan üzümüzü tuturuq, xeyirsevər insanlara səslənirik. 077 302 12 27 Bir də təkrar edin, xahiş edirik. 077 302 12 27 Adım İsmail. Bəli, biz də ümid edirik ki, aidiyyatı qurumlar və eləcə də Azərbaycan xalqı, xeyirsevər insanları bu vətəndaşa bir köməklik göstərər. Çünki ən çətin bir şəraitdə çalışırlar. Yəni, ümid edirik ki, vətəndaşlarımız da, necə deyərlər, öz köməkliyini göstərəcəklər. Yəni, biz də istəyərik ki, yəni gecə vaxtı çöldə qalmayasınız. Yəni, ən az...